Aparıcı Ayten Səfərova bu dəfə valideynləri tənqid edib. Aparıcı Xəbər Ertəsi proqramında valideynlərin övlada diqqət ayırmamasından şikayətlənib. Bütün gün analar əllərində telefon otururlar WhatsApp sosial şəbəkəsində. Çak-çak, çuk-çak, atalar da deyirlər ki, uşağa ana baxmalıdır. Atalar hər şeyi anaların üstünə yüklüyüb, sənə görə oldu deyirlər. Bugün hər iki valideyn övlada görə cavabdehlik daşıyır. Uşağa nəzarət etmək lazımdır.